Rinoplastikə müraciət edən pasientlərimizin tez-tez verdikləri suallardan biri də budur. Hansı hallarda rinoplastikanı etmək olmaz ya da rinoplastika əks göstərişlər nələrdir? Burada çox müxtəlif məsələlər vardır və bədənin ümumi vəziyyətindən tutmuş burun xüsusi hallarına qədər ayrı-ayrı əks göstərişlər ola bilər. Birinci yaş məhdudiyyəti. Qızlarda 15-17, oğlanlarda 16-18 yaşından sonra rinoplastikanı biz həyata keçiririk. İkinci, yuxarı yaş məhdudiyyətimiz yoxdur. Əgər şəxsin sağlamlıq vəziyyəti imkan verirsə, ona 50 yaşında da, 60 yaşında da rinoplastika etmək mümkündür. İkinci, əməliyyata əks göstəriş yarada biləcək bədənin ümumi vəziyyətləridir, xüsusi vəziyyətləridir. Bunlar hansı problemlərdir? Dekompensasiya vəziyyətində olan orqan çatışmazlıqları, ağır ürək çatışmazlığı, ağır qaraciyər, ağır böyrək, ağciyər çatışmazlıqları əməliyyat üçün əks göstərişlər ola bilər. Ağır qan xəstəlikləri, laxtalanma problemləri səbəbilə biz xəstəni əməliyyatdan imtina edə bilərik. Sual olunur, şəkər, təzyiq ya da çox yayılmış sarılıq, hepatit, ya sifilis, ya AIDS ilə əlaqədar xəstəni əməliyyat etmək olarmı? Olar. Əgər xəstədə kompensasiya olunmuş yüngül və səviyyəli bir şəkər xəstəliyi varsa, bu çox rahatlıqla əməliyyat olacaqdır. Əgər şəxsin, diabetli şəxsin orqan çatışmazlığı yoxdursa və şəkər, qan şəkər səviyyələri də 200-ün altında seyr edirsə, onlar çox rahatlıqla əməliyyat olurlar. Təzyiq, əgər ürək çatışmazlığı, ciddi damar çatışmazlıqları yoxdursa, pasientlər rahatlıqla əməliyyat olurlar. Kardioloqla birlikdə həyata keçirdiyimiz konsultasiya ilə, müalicə ilə təzyiq regulyasiya olunur və pasientlərimiz əməliyyat olurlar. Şəkər üçün də eyni şey keçərlidir. Yüksək şəkər səviyyəli olan insanlar endokrinoloqla birlikdə müalicə olunur. Şəkər səviyyələri müəyyən səviyyəyə gəldikdən, 200-ün altına salındıqdan sonra onları əməliyyat edə bilərik. Kroniki virus daşıyıcıları, xüsusən də hepatit B, C, sifilis və spid daşıyıcısı olan pasientlər də çox rahatlıqla əməliyyat ola bilərlər. Bu zaman əməliyyatxanada özümüzü, med personalı virusdan qorumaq üçün xüsusi formalar gəlir, xüsusi paltarlar gəlir, xüsusi əlcəklər gəlir ki, bu virus cərrahə və kömək eləyən köməkçi personala keçməsin.